Bakıda keçirilən istedadların hazırlığı laboratoriyası Beynəlxalq Olimpiadanın qalibləri mükafatlandırılıb. Bildirilib ki, yarışda 100 nəfər yeniyetmə mübarizə aparıb. Onlar riyaziyyat, kimya və fizika fənləri üzrə biliklərini sınayıblar. Olimpiadaya Azərbaycan, Rusiya, Belarus, Tacikistan, Qazaxıstan, Türkmənistan, Qırğızıstan və Estoniyadan olan məktəblilər qatılıb. Fərdi yarış üzrə 5 nəfər Tacikistan, Azərbaycan, Belarus, Rusiya və Qazaxıstanlı yeniyetmə qalib olub. 10 nəfər gümüş, 15 nəfər isə bürünc medala sahib çıxıb. Komandalar arasında ballar üzrə ən böyük xalı isə Rusiyalılar toplayıblar. İlk dəfə təşkil edilən beynəlxalq yarış Gənclər və İdman Nazirliyi MDB Dövlətlərarası Humanitar Əmək Fondunun birgə təşkilatçılığı ilə reallaşıb. Sonda qaliblərə kubok və medallar verilib.